Abşeron'da 19 yaşlı Aynur Nərimanova yaşadığı evdə həyat yoldaşı Alim Nərimanov tərəfindən bıçaqlanıb. Hadisə Qobu qəsəbəsində Əlağa Vahid küçəsində baş verib. Bildirilir ki, Aynur 2 aylıq hamilə imiş. O, sosial şəbəkə vasitəsilə kuryerliklə məşğul olan Elçin adlı oğlanla tanış olub. Daha sonra isə əri ilə mübahisə eləyərək Elçinin yanına, yəni Xırdalan şəhərinə gedib. Alim Aynur'un telefonunda Elçinlə yazışmasını görüb və bundan hiddətlənərək həyat yoldaşını bıçaqlayıb. Yaralı kliniki tibbi mərkəzə yerləşdirilib. Kliniki tibbi mərkəzin mətbuat xidmətindən verilən məlumata görə Aynur Nərimanova travmatik pnevmotoraks diaqnozu ilə ağır vəziyyətdə mərkəzə yerləşdirilib. Torakal cərrahiyyə şöbəsində müayinə və müalicələri davam etdirilir. Hazırda vəziyyəti stabildir. Polis əməkdaşları tərəfindən əməli törətməkdə şübhəli bilinən şəxs saxlanılıb. Hazırda Abşeron rayon polis idarəsində təhqiqat araşdırması aparılır. Xəsarətin dərəcəsinin müəyyən olunması üçün müvafiq ekspertiza təyin edilib. İş üzrə toplanmış materiallar baxılması üçün məhkəməyə göndəriləcək. Qeyd edək ki, faktla bağlı araşdırma aparılır.